İkinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbiçiləri böyük fədakarlıq göstərdilər. Bunu Prezident İlham Əliyev Naxçıvana səfər çərçivəsində Azərbaycan televiziyasına müsahibəsində deyib. Dövlət başçısı günlük əməliyyatı ilə bağlı bir sıra təfərrüatları da açıqlayıb. Bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqçıl ölkələrdə olan texnikadan bəlkə də üstündür. Çünki ən müasir, ən son texnologiya əsaslanmış texnika Naxçıvana gətirilir. Və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Və əlbəttə ki, Naxçıvan qoşun əlahiddə ordusunun döyüş qabiliyyəti də yerindədir və uğurlu günlük əməliyyatı 3 il bundan əvvəl keçirilmiş əməliyyat bunun bariz nümunəsidir. O əməliyyat Ermənistanda hakimiyyət dəyişikliyinə təsadüf etdi. Ona görə hakimiyyətə gəlmiş yeni iqtidar bunu bir növ örtbastır eləməyə çalışdılar. Biz də üstünü vurmadıq, çünki bizə hansısa təbliğat yox, bizə real iş lazımdır. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik, o yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və ikinci Qarabağ müharibəsində bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz adımlarını buna uyğun aparmalıdır günlük əməliyyatı. Biz də dediyim kimi bunun üstünü vurmaq istəmədik, amma ondan sonra Ermənistanın artıq devrilmiş hakimiyyətin jurnalist nümayəndələri gedib bizim yeni postlarımızı çəkib bunu internet qoyubdu, paylaşıbdı və ondan sonra Ermənistanda hay-küy qalxdı və mən onda dedim ki, biz də niyə gizlətməliyik? Tapşırıq verdim ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinə ki, siz də məlumat verin, çəkiliş qrupu göndərin və çəkiliş qrupu getdi, həmən o yüksəklikləri gördü. Yəni, günlük əməliyyatı Naxçıvan ordusunun potensialını göstərdi, Azərbaycan ordusunun potensialını göstərdi və ikinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbiçiləri fəal iştirak etmişdilər. Həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbiçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər. Və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm. Yəni, bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir. İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik. Ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq.